Günaydın değerli izleyiciler. Bugün biz Azerbaycan vatandaşlarının ve o cümleden başka MDB respublikalarından Rusya'ya gitmiş vatandaşların problemlerinden danışacak ve ilk önce onların evlatlarının, migrant babalarının Rusya'da yüzleştiği çetinlikleri müzakirə edəcək ve bu müzakirəni sizinle mən Ayın Espres TV'nin əməkdaşçımız Rüstəm aparacağım. Qonağımız isə tanınmış ekspert, migrasiya üzrə ekspert Azər Allahvəranovdur. Azər müəllim, hoş gəlmisiniz, hoş gününüz olsun. Azər müəllim, bilirsiniz də son dövr Rusya Dövlət Dumasında və Rusiyanın hakim partiyası, Vahid Rusiya partiyasının qurultayında migrant məsələlərinə ciddi toxundular və gündəmdə olan məsələ budur ki, migrantların övladlarını, təhsil məhsullarını bırakmasınlar. Və bu, ümumiyyətlə, çünkü bunlar deyirlər ki, migrantlar Rusiyaya vergi vermirlər. Və vergi vermirlərsə, bunların uşaqları da burada oxumamalıdır. Bu deyilənlər nə dərəcə doğrudur? Məsələn, Rusiyadakı migrantlar doğrudan mı vergi vermir? Və Rusiyada ümumiyyətlə migrantlarımızın vəziyyətinə yerdədir. Onlar Rusiyanın həyatına nə dərəcədə dəstək verirlər? Təbii ki, yani ilk baxışdan bir qədər çox qarışıq bir məsələyə bənzir. Çünki bir tərəfdən Rusiya hökuməti miqrantlarla bağlı, xüsusilə də əməkçi miqrantlarla bağlı bir yanaşmanı ortalığa sərgiləyirlər, göstərirlər ki, yani onlar maraqlıdır miqrantlarda. Digər tərəfdən də müxtəlif siyasi idarələr, o cümlədən Dövlət Dumasının müvafiq deyək, qurumları, xüsusilə də miqrasiya ilə məşğul olan hansı fraksiyaları, onlar miqrasiya qanunvericinin sərtləşdirilməsi ideyasını təklif edirlər və bu baxımdan da ön plana qeyri-qanuni miqrasiya ilə mübarizə məsələsini qoyurlar. Məsələnin bax, bu dilema qarşısında qalan Rusiya hökuməti təbii ki, çox maraqlıdır ki, şübhəsiz Rusiyada qeyri-qanuni miqrasiyanın kökünü kəssin, qeyri-qanuni miqrasiya ilə çox ciddi mübarizə aparsın və bu sayda çox ciddi uğurlara imza atsın. Və dünyanın əksər ölkələrində qeyri-qanuni miqrasiya var, o cümlədən də Rusiyada da var və Rusiya təqribən 2006-cı ildən üzü bəri çox güclü bir siyasət həyata keçirir və xüsusilə də qanunvericilik sahəsində qeyri-qanuni miqrasiya ilə mübarizə məsələsini ortalığa qoyur. Müxtəlif üsullarda bu tədbiq edir Rusiya hökuməti. Burada deyək, qaydaların sərtləşdirilməsi, burada əmək icazalarının verilməsi, burada Rusiya ərazisində qalma müddəti ilə bağlı məhdudiyyətlərin qoyulması, burada deyək, əcnəblərin ticarətdən və digər sahələrdən kənarlaşdırılması kimi üsullarına artıq Rusiya hökuməti əl atıbdır və nəticə etibarilə çox böyük miqrant ordusu bundan əziyyət çəkmiş olubdur. Bugün isə siz səsləndirdiyiniz məsələ ilə bağlı Rusiyanın Vahid Rusiya partiyasına daxil olan Rodina, Vətən fraksiyasının rəhbəri var, Juravlyov. Yeri gəlmiş ki, Voronejdən seçilmiş bir deputatdır və Voronejdə kifayət qədər miqrantların məskunlaşdığı bir bölgə hesab olunur. Bəli, cənub regionudur. Nisbətən, Moskvaya nisbətən. İngilizə mülayim nisbətən. Və Juravlyov bu təkliflə çıxış eləyib və artıq Rusiyanın rəsmi nəinki kütləvi informasiya vasitələrinin saytlarında, hətta partiyanın öz saytında da, fraksiyanın öz saytında da artıq bu informasiyanı bölüşüb, qanun layihəsini artıq təklif eləyibdi ki, qeyri-qanuni miqrantlar, miqrantların uşaqları həmin orta təhsil və məktəbə qədər təhsildən kənarlaşdırılmalıdır. Azərbaycan, bax, bu yetərincə böyük rəqəmdir, bilirsiniz də, onların dediyinə görə 13 milyona yaxın qeyri-qanuni miqrant var Rusiyada. Bunların da bir 2 milyonu olsun axtar. Deməli, Rusiyanın rəsmi rəqəmlərinə görə təqribən 2 milyona qədər qanuni miqrant ölkə ərazisində yaşadığı bildirilir və bu il ərzində bu rəqəm 2 milyondan 3 milyon arası dəyişir. Çünki 90 günlük müddət var, girirlər, çıxırlar və s. və ilaxır. Amma qeyri-qanuni miqrantların sayı, yəni Putinin öz səsləndirdiyi rəqəm var, 4 milyondan 6 milyona qədər qeyri-qanuni miqrantlar. Bəzi ekspertlərin deyir, müstəqil ekspert ki, 13-13-13. Təbii ki, müxtəlif rəqəmlər burada səsləndirmək olar. Mən bir ekspert olaraq, təbii ki, ilk əvvəl rəsmi qurumların verdiyi qeyri-rəsmi rəqəmlərə nəzər yetirir. Əslində, rəsmi mənbə etsə, buna diqqət yetiririk. Müxtəlif rəqəmlər təbii ki, burada səsləndirmək olar, amma burada ideya nədən ibarətdir? Deməli, nə üçün bu məsələ çıxır ortalığa? Müxtəlif siyasi dairələr üçün maraqlı olan qeyri-qanuni miqrasiya ilə mübarizə məsələsidir. Amma Juravlyov və onun təmsil etdiyi fraksiya ortalığa başqa məsələni atıbdır.
Yani onların dediğine göre bugün Rusya'nın orta mektəblərinde, xüsusilə də bağçalarında çok büyük sayda Rusya'nın vətəndaşları olan uşaqlar qıraqda qalıblar. Yani növbələr var, orada Rusya'da bağçalara uşaq götürməkdən ötürü, xüsusilə də Moskva, Sankt Petersburg və digər iri şəhərlərdə orada insanlar növbəyə dururlar və növbəyə durarkən məktəblərdə nə problem olmazdı? Harda? Məktəblərdə. Məktəblərdə elə ciddi problem yoxdur. Burada söhbət bağçalarda bu problem çox ciddi var və bugün Rusiyanın rəsmi rəqəmlərinə görə 2 milyona qədər uşaq bugün bağçalara gedə bilmir. Yani söhbət Rusiya Federasiyasının vətəndaşlarına gəlir. Rusiya üçün 2 milyon heç nədir. Rusiya üçün bizdə də təxminən 2 milyon adam gəlir. Əslində burada belədir də. Söhbət ondan gedir ki, bağçalara uşaq gedə bilmir nə üçün? Juravlyovun təbirincə desə ona görə ki, həmin bağçalarda miqrantların uşaqları var və bağçalarda plan dediyimiz bir şey var. Yəni hər qrupda nə qədər uşaq olur. Plan dolubdur və nəticə etibarilə bu 2 milyon Rusiyanın öz vətəndaşları qalıblar qıraqda və onlar bağça gedə bilmir və onun üçün bu üsula əl atır Juravlyov ki, qeyri-qanuni miqrant olan insan əgər ölkə arasında qeyri-qanuni əsaslarla yaşayırsa, o demək ki, vergilər ödəmir və s. və ilaxır deyən xərcləri çıxmır və onun nə üçün uşağı gedib dövlət hesabına bağçaya getməlidir. Qoy getsin pullu bağçalara. Deməli, pullu bağçalar məsələsi atılıb ortalığa. Yəni, Rusiyada bir neçə təyinatına görə bir neçə növ bağça var. Və o inzibati bağçalar var, dövlət bağçalar var. Onlar da öz klassifikasiyası bölünürlər müxtəlif qruplara. O cümlədən pullu bağçalar var. Pullu bağçalar özəl bağçalardır və təklif olunur ki, həmin o qeyri-qanuni miqrantın uşaqları keçsin həmin o pullu bağçalara. Yəni bir miqrant əgər bazarda yük daşıyırsa və 400 dollar qazanırsa, o pullu bağçada uşağı necə qazanır? Şübhəsiz ki, elə hesab buna hesablanıbdır. Yəni bu siyasi təklifin, deyəsə bu qanun layihəsinin kökündə duran bax həmin məqamlardır ki, onlar başa düşürlər ki, qeyri-qanuni miqrantlar onlar müxtəlif yollarla vəsait qazanırlar, özü də az vəsait qazanmırlar, qeyri-qanuni miqrantlardan söhbət gedir. Çünki həmin Rusiyanın dairələri də təqribi hesablamalar aparıblar ki, qeyri-qanuni miqrantın ölkə arasında olur ki, qazandığı vəsait nə qədər ola bilər. Və onlar müəyyən ediblər ki, uşaqlarını təhsildən kənarlaşdırmaqla həmin qeyri-qanuni miqrantların ölkə Rusiya ərazisində yaşamaqlarını məhdudlaşdırmış olurlar. Yəni çətinləşdirərlər. Onlar çıxıb gedəcəklər. Hə, çıxıb gedəcəklər. Amma əslində statistik belə deyək də, reallıq nəyi göstərir? Və keçirilmiş sorğular, insanların yanaşması onu göstərir ki, qeyri-qanuni miqrantların deməli uşaqları həqiqətən də Rusiyanın bağçalarına dövlət hesabında oxuyurlar, gedirlər, məktəblərini gedirlər. Amma bugün o uşaqlar bağçalardan, istər bağçalardan, istər də məktəblərdən kənarlaşdırılarsa, onlar təbii ki, məktəbə və bağçaya getməyəcəklər. Və getmədiyi halda onların Rusiya cəmiyyətinə adaptasiya olunması, inteqrasiya olunması mümkün olmayacaqdır. Rus dilini bilməyəcəklər, Rus mədəniyyəti bilməyəcəklər, Rus tarixini bilməyəcəklər və bu da əlavə sosial gərginliyə gətirə bilər etniklər arası. Və bunu demoqrafiyayla çox ciddi sürətdə məşğul olan deyək, qurumlar bu problemi bugün səsləndirirlər artıq və Dövlət Duması kulvarlarında da olmasa ən azından müxtəlif dairələr vasitəsilə bu məsələ ilə bağlı artıq həyəcan təbili çalınır və ən azından ortalığa deyək, ABŞ, Kanada, Fransa, bir o cümlədən Almanya bu dövlətlərdə vaxtilə bu tipli üsullara əl atılmışdır. Hətta mən dəqiq deyə bilərəm ki, ABŞ və Kanada'da, Fransa'da 80-90-cı illərdə bu üsula əl atılmışdı. Almanya 2005-ci ilə qədər qadağa eləmişdi. Ümumiyyətlə miqrantı, tək qeyri-qanuni miqrantla söhbət getmir. Miqrantın orta bağçaya, orta məktəbə və bağçaya getməsinə qarşılanmış. Türkiyədə ona görə uşaqlar hamısı geri qalır. Bəli, amma 2005-ci ildən sonra hətta Almanya bu qadağandan əl çəkməli oldu, aradan götürdü və sərbəst şəkildə, çünki ən azından uşaq hüquqları haqqında konvensiya var. Konvensiyanın müvafiq bəndləri var. Əgər bir insan qeyri-qanuni əsaslarla ölkə ərazisində yaşayırsa, onun qeyri-qanuni əsaslarla yaşamasının uşağın heç bir günahı yoxdur. Uşaq təhsil almalıdır, uşaq pulsuz səhiyyə imkanlarına istifadə eləməlidir. Uşaq ölkə hüquqları daxilində olarkən həmin ölkənin qanunvericiliyinə onun hüquqları müdafiə olunmalıdır. Bugün bu beynəlxalq qanunvericiliyə görə, o cümlədən Rusiyanın özünün konstitusiyasına görə, yəni federal konstitusiyasının müvafiq bəndləri var, 67-ci maddəni mən gətirə bilərəm, 76-cı, 74-cü maddələri göstərə bilərəm, müxtəlif maddələrdə bu məsələ öz əksini tapıb. Mən düşünmürəm ki, Dövlət Duması
bu düzəlişi, bu təklifi qəbul etsin. Amma bu təklif ətrafında çox böyük müzakirələr çox güman ki aparılacaq və mən dedim ki, kontra argumentləri ortalığa qoyan siyasi dairələr bu məsələdə uğur qazanır və onun geriyə çağırılmasına nail olacaqlar. Belə bir fikir söylüyorlar, bunu rəsmi söhbət edirlər, rəsmi deyirlər ki, Rusiyada migrant qadınlara qarşı sterilizasiya prosesi aparılır. Bir, əgər rodoma gedirsə, birinci hamiləlikdən sonra ikinci dəfə ömründə hamilə qala bilmir. Bu belə siyasət mümkündür mü? Məsələn, dünya praktikasında olub mu belə? Dünya praktikasında mən eşitməmişim. Əgər Rusiyada belə bir siyasət həyata keçirsə, bu cinayət tərkibli əməldir. Yəni, ən azından ona görə ki, heç bir tibb müəssisəsinin ixtiyarı yoxdur. Deyək, ora müraciət edən pasiyentin iradəsinə zid həmin siyasəti həyata keçirsin. Və təbii ki, müəyyən ölkələr var ki, orada artım sürətlə gedir. Misal üçün, Çin'i götürək və digər ölkələr götürək. Bu məsələyə qeyri-rəsmi formada müraciət olunur, oluna bilər və olunur da. Müəyyən bölgələr var, Çində çox sürətlə artım gedir. Amma orada hətta oranın özündə də artıq müəyyən belə sosial dair, siyasəti ortalığa qoyan ümumiyyətlə siyasi dairələr var ki, bu məsələ ilə bağlı çox sərt formada təpki göstərilir. Ən azından Çinin müsəlmanların daha çox yaşadığı əyalətlər var ki, onlar bu məsələyə çox ciddi sürətdə təpki göstərirlər. Və Çin hökuməti hələli ki, bunu rəsmi şəkildə həyata keçirə bilmir. Müsəlmanlar arasında da? Tək müsəlman, ümumiyyətlə bütün bölgələr, amma müsəlmanlarda bu siyasətə qarşı təpki çox daha güclüdür. Bilirsiniz ki, Rabiə Qadir vardı, Rusdan xalq cəbhəsinin sədri. O vaxtilə Rusdan kommunist rəhbəri oldu da, Sincan. O 9 uşaq dünyaya gətirib. Kommunist rəhbəri olaraq, yəni ki, özü pozub da birinci. Əslində yenə də deyirəm, bu gün Çində insan artımı, insan sayının çoxalması sürətlə baş verir. Və Çin hökuməti artıq bu məsələ üzərində düşünür və hətta orada müəyyən həvəsləndirici siyasət də həyata keçirmək üçün stimullaşdırıcı bir alətlərə əl atmaq istəyir, az uşaqlığını təbliğ eləməyə çalışır. Amma ki, yenə də deyirəm, hələlik ki, Çin hökuməti, nə də ki, digər dövlətlər bunu rəsmi şəkildə həyata keçirə bilmirlər. Qeyri-rəsmidir, deyilmə? Qeyri-rəsmi ola bizim ki, hansısa hallar var və düşünürəm ki, bununla bağlı məhz həmin ölkələrdə olan, deyək, insan hüquqlarının müdafiə cəmiyyətləri daha sərt. Qaydaq bu Rusiya. Bu Rusiyada bax bu miqrant uşaqlarını belə götürsələr, tutaq ki, miqrant uşağın məktəbdən çıxardılar. Nə baş verə bilər? Məsələn, Yekaterinburqda keçmiş Sverdlovskidir. Məsələn, bir müəllimə danışır, məsələn, efirdə ki, məsələn, mən girirəm uşaqların əksəriyyəti miqrant balasıdır. Yəni, bütün məktəblər bağlana bilər, gələcək Rusiyada, gələcək orduda problemlər yarana bilər. Məsələn, 13 milyon, Rusiya ekspertləri deyib, bu 13 milyon aradasa bir 8-9 milyon uşaqdır da, bu uşaqlar gələcək Rusiyanın gələcəyi üçün vacib məsələdir. Əslində, tək Yekaterinburq Rusiyanın əksər iri vilayətlərində, xüsusilə də o vilayətlərin ki, hardasa ki, iqtisadi inkişaf sürətlə gedir. Həmin vilayətlərində kifayət qədər böyük sayda miqrant ordusu yaşayır. Və Rusiyanın qeyri-rəsmi, deməli, rəsmi rəqəmlərinə görə bağçalarına gedən uşaqların təqribən 7-10% miqrant uşaqlarıdır. Qeyri-rəsmi hesablamalara görə təqribən 40% miqrant uşaqlarıdır. Təbii ki, belə bir vəziyyətdə Rusiyanın istər bağçalarında, istər məktəblərin etnik siniflərinin etnik rəngində, panoramasında, mənzərəsində bu fərq istər-istəməz hiss olunan dərəcədədir. Amma ki, söhbət hansı miqrantdan gedir? Yəni, qeyri-qanuni miqrantların böyük əsəriyyəti, Rusiya ərazisində olan qeyri-qanuni miqrantlardan söhbət gedir. Bunlar Orta Asiya və Çindən olan insanlardır. Hətta Çindən olan miqrantların, qeyri-qanuni miqrantların çoxusu, yəni ailələrindən oraya getmir. Daha doğrusu, öz uşaqlarından getmirlər ora. Yəni, orada maksimum, deyək, ailə cütlüyü gedir və təbii ki, Rusiyanın bugün hədəfində olan qeyri-qanuni miqrant deyəndə məhz Çinlilər və Orta Asiya Respublikalarına olan insanlardır. Amma Orta Asiya Respublikalarına olan miqrantların böyük əzəriyyəti orta öz ailələrlə gediblər. Yəni, hərdən deyək, o qeyri-qanuni miqrant deyək ki, dərhal azərbaycanlılarla da bağlı müəyyən bir fikir səsləndirməyə çalışırlar. Azərbaycanlıların konkret sayına gəldikdə bugün Rusiyanın verdiyi rəsmi rəqəmlər 600 ilə 700 min arasında Azərbaycanın olduğu bildirilir. Bunların nə qədər qeyri-rəsmi? Bunun vətəndaşlığı yox. Əslində bizim Rusiyanın qanunvericiliyi imkan verir ki, bizim
migrantlar orada qanuni əsaslarla yaşasın. Qeyri-qanuni əsas, qeyri-qanuni şəkildə əmək fəaliyyəti ilə məşğul olan insanlar var. Yəni Rusiyanın qanunvericiliyi mən deyirəm 90 gün icazə verir Rusiya ərazisində olmağa. Və o 90 gün ərzində orada olarkən o öz biznesini kənardan idarə edir. Yəni heç yerdə qeydiyyata alınmadan. Öz biznesi qeydiyyata alınıb da hansısa deyək Rusiya vətəndaşının adına öz ailəsində yaşayır öz evində, uşaqlar da gedir məktəbə. Qanun buna icazə verir 90 gün ərzində orada olmağa. 90 gündən sonra ən azından giriş çıxış vizasını vurdurmaqla, miqrant kartını vurdurmaqla, hə, Ukrayna və ya yaxın ərazilərə girib Finlandiya ola bilər. Müxtəlif hər baxır hara daha yaxındır. Və o ara girir çıxır, giriş çıxış vizasını vurdurur. Sonra 90 gün ərzində, yəni növbəti 90 gün orada yaşaya bilər. Amma əmək fəaliyyəti ilə məşğul olan rəsmi sürətdə Azərbaycanlıların sayı təqribən 140-160 min civarındadır. Yəni bunlar rəsmi sürətdə əmək fəaliyyəti ilə məşğul olan insanlardır. Çox az bir faiz, təqribən 40-50 minə qədər Azərbaycanın olduğu bildirilir ki, onlar tikinti plaşatkalarında, meydançalarında, müxtəlif yerlərdə orada yatırlar. Orada yatırlar, kompakt şəkildə yaşayırlar, bağlı ərazidə olurlar. Hətta bir vaxtlar Rusiyanın müxtəlif siyasi dairələri bu tipli kompakt yaşayan miqrantlar üçün gettoların yaradılması məsələsində ortalıq atmışlar ki, onlar elə orada qapalı bir ərazidə, mühafizə olunan ərazidə yaşasınlar. Orada camaza çıxmasınlar. Kənara çıxmasınlar. Onların bir aparıcısı var, TESAK. O şeydə bu başı qırxıların ideoloqlarından biridir. O təklif eləmişdi. Hə, orada qeyri-qanuni miqrasiya ilə mübarizə, qeyri-qanuni miqrasiya ilə mübarizə uğrunda bir hərəkət deyilən bir qurum var. Onun da bir neçə hərəkətlər ora və gənclər təşkilatları həmin o quruma daxildir. Onların irəli sürdüyü bir fikir idi, amma mən düşünürəm ki, istənilən halda azərbaycanlılar digər deyək miqrant kateqoriyasından fərqli olaraq Rusiya ərazisində qanuni əsaslarla yaşayan miqrantlardır. Onların Rusiya ərazisində yaşamaqları qanunla tənzimlənir. Kifayət qədər qanuna riayət edilən bir vətəndaşlarımız var və onların uşaqlar da çox sərbəst şəkildə bu gün məktəblərə də, bağçalara da gedirlər, gəlirlər. Və yalnız söhbət ondan gedir ki, bugün o Jurablyovun və digər siyasi dairələrin təmsilçilərinin təklifləri hansı formada tətbiq olunacaq? Əgər qeyri-qanuni miqrantla miqrasiya ilə mübarizə kontekstində təklif olunacaqsa, bu təhlükə bizi elə də narahat etməməlidir. Çünki bizimkilər daha çox qanuna riayət edən insanlardır və dediyimiz o az bir faizdə olan qeyri-qanuni əmək fəaliyyəti ilə məşğul olan miqrantlar var ki, Azərbaycanlılarla, onlarla da onlar vaxtaşırı aşkar olunur və deportasiya olunur, sayı elə çox deyil. Ruslar niyə bu qədər bu məsələyə radikal yanaşırlardır? Çünki bu təbii yerləşmədir. Ruslar özü də vaxtı ilə o Dnestr sərhədini keçib 7-ci əsrdə Moraviyadında, indiki Çexiya arasında elə miqrant kimi gəliblər. Hal verən nə bilim nəyə. Məsələyə radikal yanaşırlar deyəndə mən... Çünki faşizm də bu, çünki Allah Taala yer üzünü sərhədsiz yaradıb da. Bunu qanunvericilik don altında faşizm eləmək nəyə görüldülük. Məsələ bundadır ki, Rusiyanın gələcəyi, bu miqrantların gələcəyi. Razıyam, baxır hansı kontekstdə bu məsələyə yanaşsa. Məsələ bundadır ki, qeyri-qanuni immiqrasiya ümumiyyətlə istənilən dövlət üçün baş ağrısıdır. Xüsusilə də Rusiya kimi böyük bir dövlət üçün. Çünki Rusiyanın əhalisinin əgər sayı 140 milyondan bir qədər yuxarıdırsa və sizin dediyiniz rəqəmi üstə gəlsə təqribən 13 milyon deyək qeyri-qanuni miqrant varsa, yəni əz qala ölkə əhalisinin təqribən 10% miqrantdırsa, təbii ki, bu Rusiya üçün əlavə problemlər deməkdir. Əgər bunlar qeyri-qanuni miqrantlarsa, bu iki qat problemdir. Su axar çuxurunu tapar. Əgər o miqranta orada ehtiyac olmasa, miqrant getməz. Şübhəsiz ki, elə məhz bu kontekstdə Rusiyada yanaşmağa çalışırlar bu məsələyə və mən hesab edirəm ki, əgər Rusiya dövləti, Rusiya hökuməti miqrasiyanın effektiv şəkildə həyata keçirilməsinə nail olmaq istəyirsə, o təbii ki, burada Rusiyanın milli maraqları ilə miqrantın maraqlarını uzlaşdırmalıdır. Və effektiv idarə, miqrasiya proseslərinin effektiv idarə olunması məhz bu kontekstdə həyata keçirilə bilər ki, həm miqrantın maraqları təmin olsun, həm də ki, dövlətin maraqları. Rusiya bugün miqrasiyada maksimum dividend götürmək ideyasını, təşəbbüsünü ortalığa qoyur, yəni o iradəsini nümayiş etdirir. Amma Rusiyanın özünün də siyasi establishmenti bir mənalı deyil. Yəni burada miqrantların əleyhinə və miqrantların lehinə olan dairələr var. Və çox zaman bu dairələr arasında çox qızğın mübarizələr gedir ki, miqrantlar qalır bir qıraqda və Rusiyanın özün cəmiyyətin özündə parçalanma baş verir. Miqrant paraları, məsələn bir erməni qadın çıxış edir, miqrantları qoymamaq lazımdır. Sovet dövrü Hasandıydı biz. Mən etap-etap gətirirdik. İndi niyə məsələ bundadır ki, Rusiyada miqrantlarla mübarizə məsələsi, miqrasiya ilə miqrasiya problemlərini aradan qaldırma məsələsi ortalığa atanda
ön planı ilk əvvəl biz Ermənistan veya Gürcistan veya Orta Asiya Respublikaları düşmür. Elə birinci Kafkazlılar düşür. Maraqlısı bundadır ki, Moskva, Sankt-Peterburg, Rusiya, Dağıstandan ve diğer Kafkaz eyaletlerinden olan, federasiyalardan olan insanlara da migrant gözünde bakırlar. Ve bizim Rusya siyasi dairelerinin çox zaman apardığımız, şəxsən mənim özümün Rusiyanın dövlət dumasında, Vladimir Jirinovski'nin büyük mübahisəm çıxdı bunun üstünde. Yani onlar bütün Kafkazlılarla bağlı olan kriminal hadiselerini yazırlar migrantların ayağına. Hatta Dağıstan'a ve diğer de olan hansı bir deyək, insanın kriminalda adı gelirse ve bu dərhal ona migrant damğası vurulur ve bundan sonra da bir az qala bir səlif yürüyüşüne çıkırlar migrantların əleyhinə. Halbuki o cümleden de Azerbaycan. Yani burada artık migrant deyəndə hamısı nəzərdə tutulur. Ve belə deyək de, qeyri-slavyan xarici görünüşü olan insanlar artık bunlar için bunlar migrantdır. Ve hatta sərhədin özündə acı çok uzağa gitmiyor. Deyək, Rusiyanın aeroportunda biz düşerken artık orada bölge aparılır. Yani Rusya vətəndaşları bir tərəfə, vizalı olanlar bir tərəfə, MDB'den olan yani Tacikistan, Azerbaycan, Özbekistan, Ermənistan bunları bir dənə dar bir dənə dalana salır ve hatta bununla bağlı bir siyasi beyanat da vaxtıyla vermişdi ki bu arada bu ayrı seçili aradan kaldırılmalıdır. Təəssüflər olsun ki siyasi dairələrdə müxtəlif mövqeydə və müxtəlif yanaşmada olan insanlar var. Bax Azərbaycan bu Rusiyada belə deyək də bizim indi reallıqdır. Azərbaycan özü balaca ölkədir. 9 milyonluq ölkədir. Orada da 600 min əhali olması üçün artıq Azərbaycan əhalisinin artıq bir 7-8% deməkdir də. Bu Azərbaycan bundan necə istifadə edə bilər? Mən məsələn şəxsən müşahidə aparmışam əmək bazarında. Rusiyada böyümüş, oxumuş gənclər var ki, Azərbaycan vətəndaşı olan da var, olmayan da. Bunlar Azərbaycan əmək bazarında çox faydalı işlər görürlər. Gəlirlər, burada işləyirlər. Azərbaycan bundan yararlana bilər mi? Bəlkə elə ruslar elə deyir, çıxın gedin, biz də onlardan istifadə edək, bu vətəndaşlarımızı geri qaytaraq, bu Azərbaycan üçün, gələcəyi üçün nəsə iş görsünlər. Deməli, Rusiyada əmək fəaliyyəti ilə məşğul olan, tək Rusiyada yox, Ukraynada, Gürcistanda, Türkiyədə, müxtəlif Avropa ölkələrində əmək fəaliyyəti ilə məşğul olan insanların böyük əsərəti müəyyən problemlərdən canını qurtarmaq üçün həmin ölkələri üst tutublar. Kimisi burada işsizliklə üzləşib, kimisi burada aşağı məvaciblə üzləşibdir və onlar öz ailələrini saxlamaq üçün həmin ölkələri üst tutublar. Və onların arasında uzun müddətdə hətta belə ölkələrdə yaşayan insanlar var. Təbii ki, Azərbaycanda iqtisadi inkişaf templəri daha da sürətli getdiyi halda, Azərbaycanda çox sayda iqtisadi layihələr açıldığı halda, reallaşdırıldığı halda, həmin kateqoriyadan olan insanların əməyinə Azərbaycanda böyük ehtiyaclar yaranacaqdır. Və bugün də bu ehtiyaclar artmışdır. Amma söhbət ondan gedir ki, həmin insanların geri qayıtması, necə ki bunlar könüllü getmişdilər vaxtilə. Yəni geri qayıtmazdı könüllü baş verə bilər. Bunun üçün isə Azərbaycanda elə bir əlverişli bir mühit yaratmalıdır ki, bura maqnit kimi həmin insanları geri qayıtsın. Mən nə demək istəyirəm? Yəni ki buradan gələn adam, biz də Sovet dövründə bilirsiniz ki, biz aqrar ölkə idik. Sonra bu aqrar sistem dağıldı da. İndi Azərbaycan aqrar ölkə heç kimsə bilməz. Çünki Azərbaycanda aqrar yoxdur, ümumiyyətlə yoxdur. Bu aqrar ölkədə cəmaət iş yerini itirdi və getdilər Rusiyanın da aqrarı çöktü. Çünki aqrar olan adamlar kənddə yaşamaq istəmirdi. Bilirsiniz ki, 70-ci illərdə rusları şəhər əhalisinə çevirdilər də. Qəsəbələrə köçürdülər, binalar tikdilər, kəndlər bax. Bizimkilər gedir o kəndlərdə çalışır, müəyyən qədər heyvana baxırlar, yer əkir. Amma bunların balaları o kənd Rusiyadır. Bunlar artıq ataları kim deyil. Bunlar rus dilini kifayət qədər gözəl bilir. Hamısı Azərbaycan. Hətta etnik mənşəyi başqa olan adamlar orada uşaqlarına rus dili öyrədirlər. Azərbaycan dili öyrədirlər rus dilinə yanaşı. Hamısı qrammatik Azərbaycan dilini bilir övladları. Bunlar bir dünya modernin texnologiyalardan baş çıxır və bu uşaqların geri dönməsi mənə elə gəlir ki, Azərbaycan üçün çox faydalıdır. Çox faydalı ola bilər. Bir yenə də mən deyirəm. Burada elə bir əlverişli bir mühit yaratmalıdır ki, həmin insanlar yeni biliklərlə, yeni texnologiyaların bizdə lazım olan geri qayıtsınlar. Məsələ bundadır ki, Azərbaycanın əmək bazarında da bugün müəyyən gərginlik hiss olunmaqdadır və bununla bağlı çox ciddi hökumət tərəfindən həyata keçirilən bir siyasət var. İqtisadi İnkişaf Naziri, Əmək və Əhalinin Sosial Müdafiə Naziri burada tandem şəkildə bir neçə işçi qrupları fəaliyyət göstərir. Təbii ki, ola bilsin ki, biz yaxın zamanlarda həmin o dediyimiz təşəbbüslərin şahidi olacağıq. Sadəcə olaraq burada bir məsələni mən xüsusilə də ön plana çəkirəm. Əgər miqrant hansı ölkəyə üst tutursa, hansı bir şəxs miqrasiya edirsə və başqa bir ölkədə sığınacaq axtarırsa, orada deyək müvəqqəti əsaslarla yaşayırsa, o yaxşı gündən gedib orada yaşanır.
və o orada daha yaxşı həyat axtarışında olan bir insandır. O daha yaxşı həyatı öz ölkəsində, öz vətəndə ona vermiş olsaq, ya ən azından bunun üçün şərait yaratmış olsaq, o insanların geri qayıtışı baş verəcəkdir. Hacı Əli hökumət nə addım ata bilər? Bizim son müxtəlif, yəni təbii ki, Azərbaycan bir dalğa gözləməlidir, çünki bu ruslar belə başlayıb da bu bilirsiniz, Azərbaycan miqrantları digər miqrantlardan fərqli olaraq kifayət qədər dinamik kateqoriya, dinamik olan bir əhali qrupudur. Yəni bu gün əgər onları təhsildən sıxışdırarlarsa, tamam başqa bir sahədə, tikintidən sıxışdırarlarsa başqa bir sahədə özlərini tapmağa çalışacaqdır. Çox vacib şərt nədir? İnsanlar müəyyən bir müddət Rusiyada yaşayırsa, Azərbaycana gəlmək istəyirsə, onların əllərində müəyyən bir kapitallar var. Məsələn, mən həmişə bu fikrin də tərəfdarı olmuşam ki, Azərbaycanda elə bir vergi mühiti yaradılmalıdır ki, həmin insanlar öz kapitalını gəlib burada müəyyən sərmayə şəklində qoya bilsinlər. Hansısa biznes aça bilsinlər, biznes qura bilsinlər və dövlətin bu məsələdə yanaşması onların bu biznesin daha da şərait yaratmalıdır, yaxşı mənada şərait yaratmalıdır. İstər kömür siyasətinə bu məsələlərə baxılmalıdır, istər vergi siyasətinə bu məsələlərə baxılmalıdır. Ölkə daxili ticarəti həvəsləndirici bir məsələlər olmalıdır. Ən azından bax, bugün mən bilirsiniz ki, Birləşmiş Ərəb Əmirliyində, xüsusilə də Dubayda çox sayıda Azərbaycanlıların şirkətləri fəaliyyət göstərir. Azərbaycanlı şirkətləri həmin Dubayda azad iqtisadi zona olan ərazidə çox böyük uğurlar qazanırlar, böyük kapitallar da qazana bilirlər, dünya iqtisadiyyatına öz töhfəsini verirlər. Azərbaycanda iqtisadi zonalar açılmış olsa, mən 100% əminəm ki, həmin insanlar öz biliklərini və bacarıqlarını, ən azından özlərinin istifadə etdiyi o biznes kanallarını da Azərbaycan vasitəsilə və Azərbaycan naminə xərcləyə bilərlər. İnşallah bu gerçəkləşər. Bir daha izləyicilərimizi xatırladıram ki, bugün biz Rusiyada xüsusilə də təhsil sahəsində Azərbaycan miqrantlar üçün, o cümlədən Azərbaycanlılar üçün yaradılan çətinliklərdən danışırdıq və qonağımız miqrasiya üzrə ekspert Azər Allahvəranov idi və biz ümid edirik ki, Azərbaycan heç vaxt ciddi miqrant problemi ilə üzləşməyəcək və Azərbaycan öz sabit inkişafı ilə davam edəcək. Sağ olun, sağlıqla qalın. Sağ olun.